Salam, hörmətli tamaşaçılar, Baku TV izləyiciləri. Bugün 20 yanvar faciəsinin 32-ci il dönümünü qeyd edirik. Amma biz bu günü artıq əvvəlki kimi qeyd etmirik. Qürur hissi ilə torpaqları azad olmuş, şəhidlərinin ruhu şad olan bir məmləkətin vətəndaşı kimi qeyd edirik. 20 yanvar şahidi qonağımızdır. Mübariz Məhəmm, hoş gəlmişsiniz. Mübariz İsmayılov qonağımızdır. Mübariz Məhəmm, o günlə bağlı bir çox da uzaq olmayan bir keçmişə sizin şahidliyinizlə bir səfər etmiş olacaq, bir geri baxaq və sizin o günü yaşadığınız neçə yaşınız var idi o dönəmdə? Bizim o dönəmdə mənim Ömər Xalq Sağlığı İnstitutunun tələbəsi idim, birinci kurs tələbəsi idim 90-cı ildə, 22 yaşım var idi. Əsəhət hərbi xidmətdən sonra gelmişdim mən İnstituta. Və Azərbaycanda Milli Azadlıq Hərəkatı büsət alanda biz de təbii ki, tələbələr olaraq, ümumiyyətlə, bütün dünyada azadlıq hərəkatında tələbələr önəmli rol oynayırdı. Aparıcı qüvvə kimi tələbələr həmişə daima önəmli rol oynayır. Və bizim de İnstitutun tələbələri, yəni o zaman çox yəni aktiv iştirak edirdilər bu Milli Azadlıq Hərəkatında. Və 90-cı il hadisələrində o imperiya qarşı bir mübarizə başladı. Və əsasən bu müstəqillik, azadlıq uğrunda bir mübarizə idi. Və Azərbaycanın azadlıq uğrunda mübarizəsinin əzmini qıra bilmədilər bunlar. 90-cı il 20 yanvar hadisələrini törətməklə Azərbaycan xalqına heç cürə təsir edə bilmədilər və əzmini, qəhrəman Azərbaycan xalqının əzmini qıra bilmədilər. Düzü şəhidlər verdi həmin günlər çoxlu sayda. Demək 131 nəfər şəhid olmuşdu, 753 nəfərə yaxın yaralı olmuşdu, 800-ə yaxın da həbs olunanlar var idi. Yəni Azərbaycan xalqı elə bir millətdir ki, onun nə iləsə əzmini qırmaq, iradəsini qırmaq mümkün deyil. Ola bilər bu 70 il imperiya şəraitində bizlər yaşadıq, bizləri müəyyən unutdurdular müəyyən hadisələri. Yəni bu 20-ci əsrdə Azərbaycan xalqına çoxlu bəlalar gətirmişdir bu imperiya. Yəni, əsas götürək 37-ci il, 37-ci ildən də qabaq hadisələr baş vermişdi. Erməni daşnaqları ilə imperiyanın əsgərlərinin, yəni bir yerdə Azərbaycan xalqına zülümlər eləmişdi. Qərb Azərbaycan torpağında nə qədər zülümlər eləmişdi. 37-ci ildə bu bizim Azərbaycan ziyanlarını qırdılar, məhv elədilər. Sonra 48-49-cu illərdə Qərbi Azərbaycanda, 51-52-53-cü illərdə Qərbi Azərbaycanda bizim millətin başına gətirilmiş müsibətlər, biz bunları bilmirdik. Və 20-ci əsrdə 90-cı ilə qədər biz bu tarixi bizdən daima gizli saxlamışdılar və biz heç vaxt bilməmişik bunları. Və bu ilə bunlar belə hesab edirlər ki, Azərbaycan xalqı yatıbdır. Yəni biz torpaqları, yenə Qarabağ torpağını verirsək ermənilərə və bu ilə Azərbaycan nədə, heç nədə deməyəcək. Olmadı ama. Onlar onu düşünmədilər. Milli ruhu qıra bilmədilər. Milli ruhu heç vaxta qıra da bilməyəcəklər. Bu 30 ildə, yəni bugün 21-ci ildə 44 günlük savaşda bir daha göstərdi. Və 16-cı ildə də 4 günlük savaşda Azərbaycanın milli ruhu özünü bir daha qabarıq şəkildə verdi. Gördü ki, millət bütün axın elədi Qarabağa. Düzdür, 20 yanvarda da özünü 20 yanvarda da özünü, yəni 20 yanvarda, yəni 20 yanvar bir, necə deyim, bir təkan idi bu. Yəni millət qismən yatmışsa oyandı artıq və bu milli ruhu heç cürə söndürəmədilər bunlar. Yəni yubatdılar bu hadisələri gəbim Azərbaycanda biz yəni qıracaq milləti, millətin gözü qorxacaq. Gözləmədiyi müqavimətlə. Gözlədiyi müqavimətlə rastlaşdı bu. Bunları 40 gün tətil elan olunmuşdu. 40 gün dünyanın heç bir yerində belə bir şey olmayıb. Analog olmayan bir hadisə idi ki, etiraz elədi. Bir dənə ölkəyə qarşı etirazını bildirdi ki, biz səni saymırıq. Sən nə qədər desən? Özə əli yalı silah. Əli yalı bir silah. Yəni biz tankların qabağına da əli yalı çıxmışdıq. Yəni, barikadalar qurulmuşdu. Siz hansı istiqamətlərdə olmuşdunuz? Biz əsasən, mən 19-cu 20-sinə keçən gecə yaralananda Tiflis prospekti, Səlyansk kazarmada deyilən yerdə yaralandım. Bəli. Yəni sol ayağından, sol qolundan yaralanmışdım. Biz yəni barikadalar qurmuşduq, tələbə olaraq canlı səhk kimi qurmuşduq açığı. Bizə hədən bir sual da verirlər ki, sizə yadda qalan episod nədir? Deyirəm, bizim orada yadda qalan ən pis episodudur ki, biz onların 5 metr üzbəyüz vurmuşuq avtomatı. 5 saata yaxın üzbəyüz vurmuşuq əllərində avtomat onların. Yəni, onlar bizi söhüb təhqir edirlər və o heç vaxt bizim yadımızdan çıxmır. Hələ də mənim xatirimdədir o. Və
Başka epizodlar olabilir, yadımdan çıxır. Ama o pis epizod benim yadımdan heç vaxt çıxmıyor ki. Onların, bu dəqiqədə qulağındadır o söyüşləri onların. Yəni hər an biz onları... Ora qədər sənin kazanması dediniz o istiqamətdən əvvəl də bir neçə istiqamətdə mən bilən olmuşsunuz. Biz demək 17-si biz özümüzün yaratdığımız institutda, Xalq Təsəvvür institutunda yaratdığımız qruplar vardı. Gecə gündüz növbəlilik prinsipində biz gecə növbəsində idik. Və 17-sindən 18-sinə keçən gecə Şamaxınka deyilən ərazidə. Bəli. 18-dən 19-una keçən gecədə həmin ərazidə biz növbə tutub barikadalar qurmuşduq. Yəni Rus qoşunlarının texnikalarının Bakıya girişini qabağını almaqdan ötürü. Yəni orada əlimizə nə keçirdi, yollara töşürdük. Mən o gözəl xatırlayıram orada. 16 mərtəbəli binanın üzərində bir kürə var idi. Onu da vurmuşdular. Hə, hə. Orada səhv etməmsə. Biz 16 mərtəbədən xeyli aşağıda. Aşağı belə düşəndə o əsas, bina durur bu dəqiqədə. Onun üzərində daha xatırlayırsınız yəqin. Hə, o bina bir durur. Bir kürə var idi. Səhv etməmsə vurmuş pulyotçu vurmuşdu yox tank kürəsi ilə. Çünki orada ya çəkiliş olurdu. Görmüşdülər ki tankların hərəkətini lentə alırlar o barikadaların üstündən. Vurmuşdular orada bizim. Azər filmin Cəfər Cabbarlı'nda kino stüdyanı əməkdaşları əsasını çəkiblər. Yəni o lentə alıblar müəyyən şeyləri. Yəni iki günü biz orada olduq. Üçüncü günü Saylans kazarma deyilən yerdə. Yəni bunlarla üzvə. Onlar mənim yadımdadır ki, bir neçə istiqamətdən bizi hədəfə qoymuşlar. O binalar var idi. Görürdük onları da. Binaların başında mövqe tutmuşdular. Saylans kazarmanın içərisində mövqe tutmuşdular. Burada 2-5 mərtəbə var olan kırışasına. Sonra sağ tərəfdə qabaqda yerlər var idi. Yadımızda da oradan mövqə tutmuşdular. Yəni əsasən indi bilmirəm onlar nədi snayperlər idi, nə idi, onlar biz bilmirik, amma görürdü. Fakt həqiqətən də onlar biz görürdü. O 5 saat dönəmində o ateş hansı saatda açıldı? 5 saat demək saat 10-da orada təpə var. Biz çıxmışıq təpəyə. Yadımdadır saat 10 yox idi. Bizim üç rəngli bayrağımızı qaldırırdıq. Əsasən bizim minusunda tələbələr qalxmışdı və atdılar gülləyini. Bir iki nəfər yaralandı, bizə dedilər ki, bu rezin güllələrdir, biz də fikir vermək, düşdü aşağı təzdən. Tanklar dedilər gəlir, düşdüyü təpədən artıq yolu canlı sədə olaraq başladıq kəsməyə. Onu da üzbəyüz durduq biz olayla, gələn də. Tankdan BMP BTR-lərdən düşdülər, üzbəyüz dayandı. Tanklar da gəlirdilər üstümüzə. Yəni bu 5 saat təxmini bu davam elədi. 5 saat ərzində bunlar nə inirdilər bizə? Tankları sürdülər üstümüzə, uzanırdıq yerə. Yəni bir episod deyim, yəni orada bir uzun avtobus var idi. Sərnişin avtobusu. Biz onu aşırtdıq. Yəni yolu tutdu. Təmiz avtobus yolu tutmuşdu. Onda o zaman dar idi. O qədər böyük enli deyildi. Avtobusu tank gəldi iki yerdən böldü. İki dənə tank gəldi çıxdı avtobusu böldü ortadan. İndi açıq əlimizdə də almator. Qalmışıq belə. Almatorla biz nə edə bilək? Orada başqa şeylər də vardı. Demirəm indi efir xatirinə. Nəsə bilmirəm demək olar demək olmaz. Buyurun. O butulkalarda benzin hazırlamışlar, düz de istifadə də eləyə bilmədik, eləyə də heç kim eləyə bilmədik, yəni alışdıramadıq, alınmadı. Ne eləməli idi? İnsanlar artıq özünü müdafiə eləməli idi. Hə də, təcrübəsiz idi o barədə. Düz də eləməli idi. Hə də, təcrübə... Əslində, tankın, bəs yaxşı bunu güllə atanda bu da insan özünü müdafiə, torpağında gəlib onu əzəndə, o da ona qarşı müdafiə göstərməli. Yəni, belə də hallar var idi, çox idi butulkalardan, amma yəni də çox... Siz nə qədər xəstəxanada yatdınız? 5 ay yatdınız. Elə orada yaralanmışsınız həmən gün. Mən elə orada yaralandım. Səhər, demək, bizi saat 4-də artıq bunlar gördü ki, biz geri çəkinmirik, qaz buraxdılar. Qaz buraxanda yarım saat yatdıq yerə, yerdə uzandıq. Soyuq qış idi, möhkəm şaxta idi. Yəni bugün indi qar yağır, belə deyildi, çox möhkəm şaxta idi. Yarım saat yatdıq yerdə qaldıq, elə başımızı qaldırmışdıq, başladılar projektorundan işıq salmağa. İndi adı bu studiyanın işıqları var, baxmaq olmur. İndi projektorundan baxıb ki, gözün görmür, heç nə şor olursa. Yəni bir də gördük ki, atış açılar artıq. Elə mənim tələbə yoldaşlarım var idi. Biri yaralanmışdı, elə ikisi də. Biri sağımdaydı, biri solumda. Yəni qrup yoldaşı olmamış, amma tələbə yoldaşı olmuşdu. Tanıydıq bir-birimiz, yatıxanada qaldığımıza görə. Abbasov Nərman, o da ağır vəziyyətdə yaralanmışdı. İki gecə aparıb ruslar Saylans kazarmada saxlamışdılar. Ağır vəziyyətdə iki gündən sonra döyüb əzab vermişdilər, əziyyət vermişdilər. İki gündən sonra gətirib çölə tullanmışdılar.
Sonra onu tapıb aparıb hastaneye koymuşlar özüm üçünçünler. Bu Cavidin de taleyinden sonra, düz indi görüşürük ama Cavidin de o zaman taleyinden haberim olmadı. Niye? Çünkü özüm de yaralandım. Mesela sen indi Cavidin deyil, dediğine göre mənim 5-6 metre sürütüb getirip sonra özü de yaralandı. Özü de olmamış sənim yani. Sonra özü de yaralandı. Yani onun dediğini deyirim. Mən bilmirəm indi tam da. Mənim sonra hayatımı qurtardılar. Yani orada bir eve getirdiler. Yani çok çetinliklə məni bir eve getirdiler. Yani həmin insanlar hayatımı qurtardı orada. Mən yaralanmı düzdür bağlamışlar. Biraz çetinlik çəkildi. Düzdür tam qanaxmağı dayandırmamışlar. İndi onların dediyinə görə də sonra dediler ki, gördük ki, kravatdan damcılıyıb, döşəyin altından xalça var. Xalçadan da damcılıyıb qan yerə. Gördük ki, öləcəkdir. Bir təhər deyil, taxtalardan taxta parçaları tapıb nasilka düzəldib, orada təcil yardıma çatdırmışlar. İndi həmin təcil yardımda Səhiyyə Nazirliyi yerləşir. Ora çatdırmışlar mənə. Və indi həmin adamlarla biz qohumuq. Yəni onların dediyinə görə olan qapılarında da tank cəhət dayanmışdı. Orada həyət evləri var idi, Avropa otelinin qabağında. Ümumiyyətlə bir neçə gün ərzində şəhid də atışmadan sonraki dönemde də şəhidlərin insanlar şəhidləri morqlarda seçirdi, insanlar gedirdi öz meydlə, cənazələrini tanıyırdı, əzizini tanıyırdı. Ona bir zaman vermişlər bir qədər. Ama həmin anlarda da atışmalar olurdu. Yox, həmin anlarda... Tanklar, bugünə kimi yadımda da Şamaxınka deyilən ərazi 4 yıllar idi. 22-sində elə o Şamaxınka'da bizim 4 dənə profesorlar, maşınında tank çıxmışdı, əzmişdi, 4 dənə alimimizi. Bəli, bəli. Sonra 24-25-i Neftçala, Cəlabad. Bəli, bəli. Lənkəran hadisələri baş vermişdi. Bəli, bəli. Burada da sözün Neftçalada da 8 nəfər şəhid olmuşdu. Qırğınlar eləmişdilər. Yəni bunların fikri Azərbaycan xalqının əzmini, yəni məhv eləmək idi. Amma qaldım moqlara, məsələn, mənim həyatımı qurtaranlar deyə sabah üçün biz gəldi. 2 gün səni moqda axtarmışıq. Sonradan tapdılar. Yenidən məni tapıblar. Mənim xəstəxana təhvil verəndən sonra gəliblər deyiblər siz gətirən adam ölübdü. Gedin morqa. Yəni o Şamaxınkada bir məkan var. Yəni efirdə onu da istəyim. Siz də yəqin xatırlayırsınız orada. Necə tanklar əzib dağdandan sonra o orada bir ağaclıq var idi. Dəyişib artıq müəyyən işdi. Ora bir balaca bir abidə də qoymuşdular daşdan. Bildim. Mən onu görmüşdüm. Mən xatırlayıram. Hətta onun amma yeri bir ara dəyişdi deyəsən səfər. Amma həmin yerdə də bir döngə ki var o Şamaxınkada. Yəni bəlkə bilməyənlər üçün də deyim getsinlər baxsınlar ona. İndi ağaclıq. Mən gözəl xatırlayıram o svetoforları, o binaları, ora tanklar əzmişdi insanların orada. Daha bütün böyle yer boyu qərənfillər düzülmüşdü. O 4 yol ayrıcında indi artık orada tunel var, artık her şey değişibdi orada yol istiqamətləri falan. Məhz orada bir abidə var. Yani hatırlayırsınız da o yeri yəqin ki. O abidə də biz əsas bizim cəmiyyətinə İlmi Amma İctimai Birliyinin yani təşəbbüsü ilə qoyulub bu abidə ora. Çünkü orada da şəhidlərimiz çox olmuşdu. İlmi Amma yani o zaman 10-cu Qızıl Ordu adlanırdı o dairə ondan yuxarı. Yani 10-cu Qızıl Ordu dairəsi indi 20 yanvar dairəsi olan hissədir aşağıda. Ümumiyyətlə elə deyildi. Bəli, orada 20 yanvar ətrafı. Orada 10-cu Qızıl Ordunun bir abidəsi də vardı. Dağlıqlar. İndi hal-hazır 20 yanvar dairəsidir. Mən dediyim istiqamətdə amma bildiniz hansı istiqamətdə. Mən o daşı bilirəm. Bəli, bəli. Daşın yerini dəyişəndə özüm şəxsən bu indi yer üstü piyada keçidi düzəldirdilər. Şəxsən yerin dəyişəndə özüm də gəlib nəzarət durmuşam burada, nəzarət eləmişəm daşın yerini dəyişməyə. Tamaşaçıların çoxu bilmir, bəlkə də məlumatsızdılar, amma orada bizim İlmi Amma şahidlərindən İlmi Amma var, abidə, bir abidə də durubdu orada. Ona heç bilmirlər. Ümumiyyətlə çox bilmirlər. Heç kəs. Mən gözəl xatırlayıram. Mənim o zaman 10 yaşım var. Onu ümumiyyətlə heç yanından keçirlər də heç bilmirlər nədir. Bəli. Yani açığın deyim ki, çok təəssüf ki, çok, yani o belki de gündə yanı 10 nəfər keçənlər də var. Çoxsu xəbərsiz. Amma bilmirlər. Amma orada bizim orada çox ağır, yani əməli başlı orada. Bizim orada şəhid vermişik orada. Şəhid vermişik. Yani bizim yenə deyirəm, bizim xalqımız mərd xalqdır. Həqiqətən mərd xalqdır. İndi bəzən deyirlər 20 yan vardı, bəziləri qaçırdı. Bəzilər qaçırdı, silah məcbur qaçan, müharibədə də qaçan olur bu bəlli məsələdə. Mən inanmıram elə bir şey. Yəni indi mən çünki indi, bütün istiqamətlərdə Bakı hansı istiqamət, Bakı ölkənin bütün yəni o nöqtəyə nəzərindən deyirəm ki, yəni vallahi sinə gəlib dayanıblar hamısı. Biz o yəni o qorxu həqiqətən olmayıb bizdə. Yəni vallahi yenə deyirəm, bəzən deyilə bilə deyirəm bizə gəlib deyirlər ki,
qıracaqlar dedim. Sovet imperiyasının çəkilin deyib təkan verin. Biz 5-in yarısı vurublar. İndi yenə deyirəm çox adam demir buna. Bəli. Deyirəm bizə gəlib deyirlər ki gedin qıracaqlar. Deyib bizə. Bəli. Getməyəcəyik biz. Deyirik biz burada qalacaq. Vallah bunu deyiblər bizlərə neçə dəfə gəlib deyiblər. İndi deyirlər heç kəs demir. Onu deyirlər. Deyirlər ayın yeri qırıblar. Bir dənə qalmışsa siz deyib biz çəkilməyəcəyik. Yani, ölümdən qorxmuyublar. Vətən sevgisi, vətəni sevmək, bizim vətəni, torpağı qorumaq bizim yenə deyirəm, bu gün bir vətəni qorumaq, vətən bizim üçün ana deməkdir. Ananı biz necə qoruyuruqsa, qorumalıyıq da, vətəni də elə qorumalıyıq. Vətənin bir damcı torpağını da qorumalıyıq. Torpaq, yəni elə belə şey deyil ki, mən torpağı kiməsə bağışlayım. Düzdür. Allah şəhidlərimizə rəhmət eləsin. Amin. Allah şəhidlərimizə bütün şəhidlərimizə rəhmət eləsin. Bütün şəhidlərimizə. Bu vətənin birliyi, qorunması uğrunda canını fəda eləyən bütün övladlarımıza Allah. Demək bir müharibə dövrü bilməm onlar demək. Ya dedim ki yazdım çox paylaşmaram WhatsApp-da yoxsa nə də paylaş yadından nə çıxıb. Yazdım qızıl alma. Onda Kəlbəcəri biraz dedilər bir 10 gündən sonra qaytaraq. Yazdım qızıl alma, Kəlbəcər. Zəngibasar, Zəngəzur, Dərəliyəz. İlavam, Rəvam xanlığı. Gördüm bir neçəsi yazdı ki, məlum çox uzağa getdin. Gördüm arxasında yazdılar ki, necə uzağa gedib ki, deyib, kim gözləyirdi ki, 40-da ki, müharibə biz qalib gələcək. İnşallah. Kim gözləyirdi? Heç kəs gözləmir, oldu 40-da ki, elə... Bugün də biz 20 yanvarı əvvəlki ilk bir neçə illər ki var, daha ağır, daha acılı, daha yüklü, qara bir əziyyətdə. İnsanlar artıq bu günü zaman keçdikcə biz qeyd edirik ki, bizim qürur günümüzdür, başımızın ucaldığı günü və bu gün artıq biz torpaqlarını azad etmiş bir millət olaraq qeyd edirik. Məhz o şəhidlərimizin elə atdığı addım da sizlərin o zaman o gördüyü bu məsələ torpaqlarımızın azadlığı uğrundaydı, vətənin müstəqilliyi uğrundaydı, müstəqilliyimiz, suverenliyimiz üçün idi. Bu gün artıq bəli bunu biz fərqli qeyd edirik. Fərqli yanaşırıq. Biz ümumiyyətlə biz bir təşkilat olaraq həmişə biz çalışmışıq ki, bu təbliğatı aparaq ki, 20 yanvarı yas və ya da matəm olmasın. Bəli. Biz bunu istəmirik. Yəni biz bunu bir qürur hissi ilə qeyd eləməliyik ki, 20 yanvar bizim qürur günümüzdür. Şəhid vermişik, düzdür, başqa qazilər olubdu, amma müstəqil olmuşuq. Müstəqil, yəni müstəqilliyimizin qazanılmasında əsas rol 20 yanvar hadisələri təkan verdi və SSR-in o zaman dağılmasına təkan verdi. Və biz ilə də bərabər başqa respublikalar da müstəqil oldu. Bizdən örnək götürdülər, qalxdılar ayağa, bizim yadımızlarda başqa respublikaların nümayəndələri gəldilər Bakıya, mitinglərdə çıxışlar eləyirdilər, onlar bizə örnək göstərdilər, gedib öz respublikalarında bunları eləyirdilər. Və Azərbaycanda biz yenə deyirəm 20 yanvara biz niyə matəm eləməliyik? Biz yəni bu təbliğatı aparmaq istəyirik ki 20 yanvar matəm olmasın. Yəni zaten də matəm. Düzdür, ora getmək lazımdır, hər il yad eləmək lazımdır. Təbii. Amma matəm şəklində yox. Yəni hər zaman unudulmamalı. Amma matəm şəklində yox. Quruldur, yəni qurur hissi keçməlidir ki bizim azadlığa aparan yol olub 20 yanvar hadisələri. Heç zaman unudulmayacaq. Heç zaman unudulmasın. Yəni bizim millət bunu bilsin ki, ora matəm kimi bəzən danışırlar matəm. Düzdür, biz indi televizorda müəyyən episodlara baxanda göz yaşlarımızı saxlayamırıq. Özümüzdən asılı deyil. İndi mən yaş da təsir eləyir istər-istəməz. Amma yəni bu yenə deyirəm, bu biz onu niyə yaş kimi qəbul eləyək? Yox, çox şükür. Biz elə qəbul edirik. Yəni dönənçi təbliğat getməlidir. O düzgün də gedir və yenə deyirəm, biz artıq torpaqlarını işğaldan azad eləyən, müstəqilliyinin neçə il dönümlərini başı uca qeyd eləyən bir millətik. Və çox şükür də ki, yəni bu gündə artıq hamı, bax bu günü, sizin də dediyiniz, milli ruhunun, dirçəlişinin, azadlığına qovuşduğu günü kimi qeyd eləyir. Təşəkkür eləyirəm sizə, stüdyamıza gəldiyinizə görə, minnətdarıq. Çox sağ olun, var olasınız. Və tamaşaçıların diqqətinə çatdırmaq istəyirəm ki, gün ərzində biz 20 yanvar şahidləri ilə, bu günlə bağlı qonaqlarımızla zaman-zaman sizinlə efirə gəlib görüşüb danışacağıq. Təşəkkür edirəm diqqətinizə görə. Sağ olun.